Koronavirusun geniş yayılması, yoluxma sayındakı artım ağciyər xəstəliklərinin çoxalmasında rol oynayıb. Virusun pnevmoniya kimi ağırlaşması ağciyərdə bir sıra kəskin dəyişikliklərlə nəticələnir. Ümumilikdə isə 800-ə yaxın ağciyər xəstəlikləri mövcuddur ki, bunların da 200-ə qədəri ağciyərlərin səpələnmiş xəstəlikləridir. Mütəxəssislər bildirirlər ki, olduqca geniş yayılan zökəm, sinusit, faringit, laringit, traxeit və digər bu kimi yuxarı tənəffüs yolu xəstəlikləri əksər hallarda virus mənşəli olur. Bu tip xəstəliklərin yaranmasında bir çox amillərin rolu var. Tütün çəkmə kimi zərərli vərdişlər, ətraf mühitin çirklənməsi, müalicədə edilən yanlışlıqlar ağciyər xəstəliklərinin inkişafına təsir edən əsas amillərdəndir. Ağciyər xəstəliklərinin yaranmasında siqaretdən istifadə etmə, tütün məhsullarından istifadə etmə və ətraf mühitin rütubətli olmağının uzun müddət o mühitdə yaşayan insanlarda müəyyən təsirləri mümkündür. Uzun müddət siqaretdən istifadə edən zaman ən ağır xəstəliklərdən biri olan Ümumdünya Səhiyyə Təşkilatında da 3-cü sırada yer alan aşox xəstəliyi kimi xəstəlik yarana bilər. Bu xəstəliyin müalicəsi də çox bir çətinliklər törədir. Ona görə bu kimi ağırlaşmadan qarşısını almaq üçün siqaretin istifadəsindən azaltmaq lazımdır. Sağlam qidalanma ilə bir çox xəstəliklərin inkişafının qarşısını ala bildiyimiz kimi, yuxarı tənəffüs yollarının xəstəlikləri zamanı ağciyərlərin sağlamlığının qorunması üçün də tam dəyərli, düzgün və balanslı qidalanma olduqca vacibdir. Belə şəxslərin gündəlik qida rasionunda tərkibində C, D və E vitaminləri, antioksidanlar, minerallar, yağ turşuları ilə zəngin olan qidalar üstünlüyü təşkil etməlidir. C vitamini tərkibli qidalara, qara qarağa, çay tikanı, sitrus meyvələri aiddir. Belə ki, C vitamin immun sistemi gücləndirir və xəstəlikdən tez sağalmanı tezləşdirir. D vitamininə aiddir süd məhsulları, balıq yağı, yulaf, qaraciyər bu kimi qidalar aiddir. D vitamini immun sistemi gücləndirməklə yanaşı sümük əzələ sistemini də gücləndirir və orqanizmin xəstəliyə qarşı müqavimətini artırır. Və digər tərəfdən biz qeyd edə bilərik ki, insan orqanizminin qidalanmasında və yaranan problemlərlə qidalanmanın düzgün qidalanmamağından yaranan problemlərlə əlaqədar olaraq immunitet sistemində zəiflik yaranır ki, bu da ilk növbədə ağciyər xəstəliklərinin yaranmasında özünü göstərə bilir. Düzgün qidalanmalarda ağciyərlərin möhkəmləndirilməsi və ağciyərin kənar faktorlara qarşı dözümlülüyünün artırılması məqsədilə müəyyən qidalanmalarda düzgün dəyərləndirmək lazımdır, qidalanmaları düzgün seçmək lazımdır. Eləcə də immun sistemini stimullaşdıran və möhkəmləndirən E vitamini ilə zəngin badam, qoz, yer fıstığı, fındıq və quru paxlalı bitkilərin də qəbul edilməsi tövsiyə edilənlərdəndir. Gün ərzində bədən çəkisinə uyğun olaraq maye qəbulu da öz yerində. Bu, zərərli maddələrin orqanizmdən kənarlaşdırılmasına görə tövsiyə olunur. Daha sonrasında tərkibində dəmir, sink və vitaminlər olan maddələrin qəbulu və gündəlik olaraq qatıqın qəbulu tövsiyə olunur. Mütəxəssislər həmçinin un və un məmulatlarının şəkərin qəbulunun azaldılması olduğunu da vurğulayırlar. Belə ki, bu qidalar bağırsaq mikroflorasına mənfi təsir göstərərək, mikrob artımına və son metabolizma qalığı olan karbon qazına parçalanaraq tənəffüs çatışmazlığına səbəb olur. Artıq çəkidə nəfəs almanı çətinləşdirən amillərdəndir. Bundan başqa təmiz havada gəzmək, hərəkətli olmaq da ağciyərlərin sağlamlığının qorunmasına, fəaliyyətinin yaxşılaşdırılmasına kömək edir.